Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar, izləyicilər. İndi deyəcəyim sözlərə görə ana-bacılarımızdan çox-çox özür istəyirəm. Yəni, nəyə görə deyirəm bunu? İndi deyəcəyim sözlər ola bilər çox sərt olsun, çox ağır olsun, amma deməliyəm. Çünki mənə çox əsəbləşdiriblər. Bu yaxın günlərdə verilişlərin birində, 5-də mən bir açıqlama verdim. Mənə sual verdilər, mən də bir açıqlama verdim. Mən də bunu öz adımdan yox, bu millətin içindən, bu millətin övladı olaraq insanların qulağınla eşidib, gözünlə görüb həqiqəti nə cür qavramışamsa, o cür çatdırmağa çalışmışam. Bu son vaxtlar gündəmdəki olan bu üzdən ıraq, pozğun, fahişəliklə müğənnilik adı altındakı ev yıxan adamlar var. Mən onlarla bağlı açıqlama vermişəm. Hansı ki, insanların tərbiyəsinin pozulur. Efirlərdə çıxırlar, hər şeylərini reklam edirlər. İnstagrama bunların əlindən girmək olmur. Bunlar da hər şeylərini asıb qoyublar ortalığa. Filan kəs, filan kəsin arvadından gəzdi, filan kəs boşandı, filan kəsə filan maşını hədiyə elədilər, filan evi bağışladılar, filan kəs beləncinə. Bu pozğunların hərəsi 3-4 dənə kişi ilə əlaqədə olub. Hə, birindən bağ, birindən ev, birindən pul, birindən hər nəsə əldə edirlər. Və çıxırlar özlərini sonra elə qələmə verirlər ki, güya ki, bunlar öz alınların tərinlə qazanıblar bu şeyi. Yəni, mən bunu hər vaxt danışan adam deyiləm. Yəni, bu mənim içimdə gizli qalan bir şeydir ki, Allahın aramda. Mən nə cür baxıram bu tayfiyyə? Mən pozğunlardan danışıram. Allaha şükürlər olsun ki, mənim dediyim adamların içində, yəni mənə yaxın olan adamlar yoxdur. Və bu müğənnilərin, xanəndələrin içindən elə xanım oxuyanlar var ki, xanəndələr, müğənnilər var ki, abırla, həya ilə, alınların tərinlə həqiqətən pul qazanırlar. Onlara kim nə deyə bilər, kim nə söz sataşa bilər. Mən nəyi demək istəyirəm? Mənim bu açıqlamamdan sonra bilirdim ki, kimlərsə nəsə dil uzadacaqlar. Mən de Allahdan başqa heç kimdən qorxum yoxdur. Afət Fərman qızı adında bir adam eşitdim ki, nəsə paylaşım eləyibdir. Yəni, üstü örtülü danışıb, amma kommentlərdə açıq-aşkar mənim adıma təbiyyədən kənan sözlər deyirdi. Və mən də o qalmaqalı filanı, şovunu fikirləşən bir adam kimi qəbul elədim ki, adamdır, yəqin şov eləmək istəyir filan. Götürüb Instagram səhifələrinə, saytlara, şəbəkələrə intervyu verib. Mən də ondan sonra çox sərt şəkildə fikrimi bildirdim və nömrəmi də qeyd elədim, yazdım ki, mən başvuza dönüm, şov adamı deyirəm, qalmaqal adamı deyiləm. Məndən əgər həqiqəti soruşsalar, mən həqiqəti deyəcəm, başımda kəssələr. Mən bu açıqlamanı verdim, o da başladı bunu şovya gündəmə çevirməyə. Öz səhifəmdə paylaşdım, nömrəmi də qoydum. Dedim, əgər mənim dediyim bu sözlərlə kim razılaşmırsa, istər müğənni, meyxanaçı, ya hər hansı sahədən adam olur olsun. Mənlə birbaşa əlaqəyə çıxsınlar, yəni bunu şovya çevirməsinlər. Soruşsunlar, mən onlara öz sözümü deyim. Hər deyim, sözün də arxasındayım. Mənə nə bir dənə zəng gəlib, nə kimsə zəng eləyib, nə kimsə bir artıq kəlmə söz deyib. Afət Fərman qızı başladı öz səhifəsində bunu şovya çevirməyə, qalmaqala çevirməyə. Bir gün gözlədim, dillənmədim, amma səhər günü həmən cavabını verdim. Bu günləri də dünənlər mənə dostlarım, yaxın dostlarım dedilər ki, qadın xeylağıdır, ən azından Azərbaycan qadınındır. Baş qoşmaq ilə, fikir vermək ilə. Efirlərdə qadağaları var, efirə qoymurlar çıxmağa. O da yəqin ki, bu məqsədlə eləyib ki, bir gündəmə gəlsin, bir şov xarakterli, bir təbliğat olsun. Mən bir tər səbrimi cilovladım. Bu günləri səhər gün orta ayılıb gir, baxdım Instagramda ki, tərzdən yenə paylaşım eləyib. Əstağfurullah. Yəni, mən susduqca, səbr elədiksə, boy demək döyür ki, mən kimdənsə qorxuram. Deyir, mənim arxam var, adamım var, fanım var. Yəni, mənim arxamda olanların, mənim nəsə də demirəm. Mən onların adını heç vaxt çəkməmişəm, mən onlarla reklam eləməmişəm özümü. Mən həmişə demişəm ki, mənim arxamda Allah deyansın. İnsanlara güvənməmişəm, arxalanmamışam. Güvənləcəkdə dostlarımız da var, arxamız da var. Və onun öz səhifəsinə yazdım. Yazdım ki, məndən təcili əlaqə saxlayın. Bunu şovya çevirmə, mən şov adamı deyiləm. Artıq əski nəsə yenə bir söz deyərsən, gələrəm sənin də, sənin o arxanda duranların da, adamın ki deyirsən, hamısını düzərəm qatara, hamısını cərgiyə düzərəm.
Nəsə nömrə qoydular mənə, nömrə göndərdilər. Mən o nömrəyə zəng elədim, danışdım. Afət Fərman qızı bildirdi ki, məni bəzi bu sayt nümayəndələri əsəbləşdiriblər, qızışdırıblar. Mən bu sözü belə deməmişəm, başqa cür demişdim. Bunu biraz da qalmaqala seviriblər. Mənə qayıt dedi ki, sən də öz səhifəmdən sil ilə paylaşdıqlarımı, mən də öz səhifəmdən silim. Bu söhbəti bağlayaq. Mən də dedim Afət Fərman qızına ki, mən heç bir nahaq söz danışmamışam ki, pis söz danışmamışam ki, o sözü geriyə udam, geri götürəm. Mən haqqı demişəm, həqiqəti demişəm, yenə də təkrarlayam, dediklərimin arxasındayım. Sən niyə üzərimə götürürsən onu? Dedim ki, mən üzərimə götürmürəm, sadəcə bu sənətin adından danışdım. Dedim ki, mən sənətdən yox, pozğunlardan, üzdən iraqlardan, fahişələrdən danışmışam. Sən niyə müdafiə edirsən onları? Dedi, anlaşılmamazlıq olub, pozaq bu şeyləri. Dedim, xeyr, mən heç bir şeyi pozan, dala götürən deyiləm. Çünki mən haqqın sözünü demişəm, bu millətin sözünü demişəm. Dedim, sən bir video çəkərsən, paylaşarsan, üzrxahlıq eləyərsən, ondan sonra da mən də bu məsələni bağlayaram. Çünki ən azından bir Azərbaycan qadınsan, Azərbaycan qadının adını daşıyırsan. Ona görə mən də bu şeyin üstündən keçərəm. Afət Fərman qızınla danışdıq, mən də yaxından tanıdığına görə dedi ki, mən çox şad oldum ki, bu cür centilmencəsinə bu cür davrandın sən. Mən də dedim ki, mən sizə çox ağır sözlər deyə bilərdim. Amma mənim ədəbim, əqidəm, mənim kişiliyim ona yol vermədi ki, mən bir qadını qarşımda sındıram, artıq eski sözlər deyəm. Mən sadəcə xəbərdarlıq elədim. Gördüm ki, yox, bu şeyləri yığışdırmışdı. Ona görə Primo özümüzə zəng elədi. O da səhifini başa düşdü, etiraf elədi ki, bu saytların qızışdırmasına, qızıqlandırmasına biraz da aldanıbdı. O da öz səhifəsində paylaşdı, üzrxahlığını bildirdi. Mən də bu məsələnin üstündən keçib bağlayıram. Yəni ki, bunlar hamısı bir qırağı. Məni izləyənlər, bu millətin dəyərli, qeyrətli övladları ki, hansılar ki, göz yummurlar, həqiqətən qorxmurlar, çəkinmirlər həqiqəti yazmaqdan, deməkdən. Onlar elə Afət Fərman qızının da səhifəsində, mənim də səhifəmdə, digər Instagram səhifələrində də öz fikirlərini bildirdilər. Mənim nəsə deməyə ehtiyac qalmadı. Vallahi billahi, mənim sənətə qayıtmaqda və ya bu şeyləri deməkdə nə şov, nə qalmaqal fikrim yoxdur. Mən öz sənətimi göstərib bu Azərbaycan millətinə, bu Azərbaycan insanlarına, istər burada, istər xaricdə yaşayanlara. Mən istəyirəm ki, əgər sevgidən, əgər mahnılar oxunursa, onu da doğru düzgün tərəfini çatdırım. Bunu da deyim ki, mənim sənətə qayıtmağımın əsl səbəbini bilsələr, bir çox müğənnilər, meyxanaçılar, bu şov aləmində olanlar, həqiqətən başlarını götürüb gedəcəklər. Mən çox ədəblə danışmışam, təmkinlə danışmışam. Amma nə qədər ki, bunlar Instagramda, efirdə, sosial şəbəkələrdə başlayacaqlar pozğunluq, tərbiyəsizlik eləməyə, insanların psixologiyasını pozmağa, öz geyimlərindən, davranışlarından, həyat tərzindən, bahalı-bahalı vasitələrlə özlərini reklam eləyib göstərməyə, insanların da beyninə, şüuruna zədə vurmağa, mən sonuna qədər bu dediyim şeyləri aparacam. Canım, nəfəsim çıxana qədər. Allah şahiddir. Yəni, məncə, mən öz fikrimi çox açıq aydın səsləndirdim, dedim. Bunlarla axıra qədər də mübarizə aparacam. Mənim əqidəm, mənim amalım, mənim yolum, yəni, budur. Mən bundan da kənara çıxan deyiləm. Efrə qayıtmaq səbəblərimdən biri də budur. İnşallah ki, buna da gec-tez çatacaq. Hər şeyə çox az qalıb. Onsuz da hər bir şeyin bu gedişatın axırına çox az qalıbdır. Siz də görəcəksiniz gec-tez. Allah hamımızdan razı olsun. Yazdığımız xoş sözlərə görə. Mən demədim ki, mənim tərəfimi tutasız. Mən dedim ki, haqqın tərəfində olasız. Kim də haqqın tərəfində olub haqqı deyirsə, qorxmasın. İmam Əli Əleyhissalam buyurur ki, sən haqqı denən qorxma, haqq səni qoruyar. Mən də haqqı deyib, haqqın sözünə güvənirəm. Bəlkə də dediklərim efirdə, burada çox az olubdu hələ. Bəzi şeyləri deməmişəm. Bu ev yıxan, ev dağıdan, bu müğənnilər ki var, hansı ki o pozğunlardan danışıram, ki ailələr dağıdırlar, qızların tərbiyələrini pozurlar. Bunlar haqqında əgər dediklərim də azdısa da, qoy gerisində millət desin, gerisində siz yazın, siz qeyd eləyin. Ürəyinizdə nə ki sözünüz var, mən axıra qədər efirdə də, sosial şəbəkədə də sizin dediyiniz sözləri bu millətə geniş şəkildə çatdıracağım. Allah hər kəsin zəhmətlə, əziyyətlə, alın tərindən çalışan insanların ruhsunu min qat versin.